Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda, tam mərkəzdə Heydər Əliyev Parkı ilə üzbəüz düz yolun qırağında gözəl bir mənzilimiz çıxıbdır, təmirsiz. 68 kvadrat metr sahəsi var. Biz hal-hazırda mənzilimizin giriş hissəsindəyik. Girişdə solda sanitar qovşağı yerləşir. Burada isə yerləşir mətbəx. Geniş bir mətbəxi var. İki otağa düzəltmək olar. Mənzil yerləşir 20 mərtəbəli binanın 20-ci mərtəbəsində. Qazı suyu işığı daimidir. Binada qaz var, tam yaşayışlı binadır. Axırıncı mərtəbə olsa da patoloku düzdür, yəni gördüyünüz kimi mansard kimi əyri deyil. Yəni çox yaxşı qiymətdir. Qiyməti də cəmi 68 kvadratdır. Kvadratı 400 manatdan. Onu da vurursunuz 68-i 400-ə vuranda hardasa eləyir 27.200 27.200 manat. Əlavə nə sualınız olsa linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilimizə baxıb danışa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.